Bu günləri bildiyiniz kimi Fatmaya kəndində Abşeron rayon icra hakimiyyəti tərəfindən və bələdiyyə tərəfindən Novruz şənliyi tədbiri keçirilir. Və burada bizim Fatmiyeli çayçı qardaşımız bizə xidmət eləyir. Balaxanlı, bəli, buyurun zəhmət deyilsən. Fərqi yox deyə Fatmaya Balaxan, amma özümüz ki deyə bayramımız mübarək. Həmşəri şahdlıqlarda görüşək. Amin. Bu çaylardan necə istifadə edirsən? Nə istifadə, nə cür? Çayın dadı çox gözəldir. O mənli idi, onu işləyim. O sirdir. O mənli idi. Ya bu çaydan içmək istəyən gəlsinlər mənə çayımı içsin. Bir daha xoruz quyruğu, bir daha tək görək. Çox sağ ol, təşəkkür edirəm. Sağ ol, var o, bayramımız mübarək. Lütfen. Buyur.